Salam əziz izləyicilərim. 2021-ci ilin iyul ayının 12-sinə olan büzlər haqqında günlük proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumat da xatırladım ki, YouTube kanalımda büzlər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar bugün əsasən maddi məsələlərin həlli ilə məşğul olacaqlar. Elə səhər saatlarından maddi problemlər özünü biruzə verəcək. İşlərinizi düzgün şəkildə planlaşdıra bilsəniz, maddi problemlər nöqtəsindən gələ biləcəksiniz. Çalışın ki, büdcənizə nəzarət edəsiniz və maddi gedişlərinizə nəzarət edəsiniz. Səhər saatlarında maddi problemlərlə yanaşı, həm də büdcənizdə artım da əldə etmək şansı qazanacaqsınız. Çalışın ki, həmin şansdan istifadə edib, büdcənizdə artım da əldə edə biləsiniz. Günorta saatlarına yaxın isə özünüzü yorğun və halsız hiss edəcəksiniz. Günün ikinci yarısında isə çox da fiziki işlərlə məşğul olub, özünüzü yormağa dəyməz. Çünki günün ikinci yarısında görəcəyiniz işlərin demək olar ki, heç bir faydası olmayacaq. Əslində, indi əldə etmək istədiklərinizi əvvəlcədən əldə etmişsiniz. Sadəcə əldə etdiklərinizə diqqət yetirsəniz kifayətdir. Gecə saatlarında isə təmiz havada gəzintiyə çıxa bilsəniz, bu sizdə xoş ovqat yaradar. Boğa bürcü. Boğalar bugün əsasən maddi məsələlərin ardınca qaçacaqlar. Səhər saatlarından başlayan maddi problemlər demək olar ki, axşam saatlarına qədər davam edəcək. Səhər saatlarında səhhətinizdə də bir qədər pisləşmək hiss edəcəksiniz. Maddi məsələlərlə bağlı günortaya yaxın başqa məkana da üz tutacağınız görünür. Həmin məkanlarda işiniz normal şəkildə alınsa, axşama qədər maddi məsələləri həll edə biləcəksiniz. Ancaq günün ikinci yarısında görəcəyiniz işlər sizi daha çox yoracaq. Həvəslə işləməyə çalışın ki, günün sonunda zəhmətinizin bəhrəsini də görəsiniz. Gecə saatlarında isə növbəti günlərin işlərini planlaşdırsanız daha yaxşı olar. Əkizlər bürcü. Əkizlər bugün daha çox kariyera ilə məşğul olacaqlar. Səhər saatlarında ola bilsin ki, gördüyünüz işlərdə bir qədər xərcləriniz də çıxsın. Həm də səhər saatlarında yeni iş təklifləri də ala bilərsiniz. Həmin təklifləri qəbul etməkdə uğur var. Çalışın ki, gün ortaya yaxın təklif aldığınız işlərə öz ideyalarınızı da tətbiq edə biləsiniz. Əgər öz ideyalarınızı da işlərinizə tətbiq etsəniz, günün ikinci yarısında həm kariyerada yüksəliş əldə edə biləcəksiniz, həm də büdcənizdə yüksəliş əldə edə biləcəksiniz. Gecə saatlarında isə özünüzü bir qədər narahat hiss edəcəksiniz. Gecə saatlarında dincəlsəniz və səhhətinizə diqqət yetirsəniz, daha yaxşı olar. Xərçəng bürcü. Xərçənglər bugün demək olar ki, çox işləyəcəklər, ancaq az uğur qazanacaqlar. Elə səhər saatlarından işinizlə bağlı bir qədər xərcinizin çıxacağı görünür. Bu isə sizdə əsəb və stres yaradacaq. Bu əsəbilik nəticəsində işdə olan insanlarla aranızda mübahisələrin və münaqişələrin də olacağı görünür. Gün ortaya doğru kariyeranızda yeni addımlar atmaq istəsəniz, bu o qədər də nəticə verməyəcək. Günün ikinci yarısında isə ümumiyyətlə gördüyünüz işlərin bir o qədər də faydası olmayacaq. Odur ki, günün ikinci yarısını sevdiyiniz insanlarla birlikdə istirahətə vaxt ayıra bilsəniz, daha yaxşı olar. Gecə saatlarında isə növbəti günlər üçün kariyeranızın yeni addımlarını planlaşdıra bilərsiniz. Şir bürcü. Şirlər bugün özlərini bir qədər narahat hiss edəcəklər. Elə səhər saatlarından demək olar ki, halsız və yorğun olacaqsınız. Ancaq səhər saatlarında kariyeranızda yüksəliş üçün də şans əldə edəcəksiniz. Çalışın ki, həmin şansdan istifadə edib yeni işlərə başlayasınız. Həm də bugün yeni işlərə başlamaq üçün uğurlu gündür. Günün ikinci yarısında isə gördüyünüz işlər sizi daha çox yorub əldən salacaq. Ancaq həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Çalışın ki, işlərinizi gecə saatlarına qədər uzatmayasınız. Axşam saatlarında işlərinizi tamamlasanız daha yaxşı olar. Gecə saatlarında isə sevdiyiniz insanlarla birlikdə istirahətə vaxt ayıra bilsəniz daha yaxşı olar.
Qız bürcü. Qızlar bugün daha çox büdcələrini artırmaqla məşğul olacaqlar. Səhər saatlarında özünüzü bir qədər narahat hiss etsəniz də işlərinizin ardınca getməyə çalışın. Səhər saatlarında gördüyünüz işlər sizi bir qədər yora bilər. Həm də işlərinizlə bağlı ola bilsin ki, bugün maddi xərcləriniz də çıxsın. Çox da narahat olmağa dəyməz. Çünki demək olar bugün xərclədiyiniz pulun 3 qatını qazana biləcəksiniz. Gecə saatlarında isə günün yığılıb qalmış işlərini tamamlaya bilsəniz daha yaxşı olar. Tərəzi bürcü. Tərəzilər demək olar ki, bugün gördükləri işlərin çox da faydası olmayacaq. Səhər saatlarından özünüzü əsəbi və narahat hiss edəcəksiniz. Ancaq buna məhəl qoymadan işlərinizin ardınca getsəniz daha yaxşı olar. Səhər saatlarında həm də yeni iş təklifləri ala bilərsiniz. Həmin təklifləri dəyərləndirmək olar. Ancaq həmin təkliflərdən irəli gələn işlərə bugün deyil, növbət günlərdə başlaya bilsəniz daha yaxşı olar. Günorta və günün ikinci yarısına doğru isə çox da işləyib özünüzü yormamağa çalışın. Demək olar ki, həmin zəhmətinizin heç bir bəhrəsi olmayacaq və bu sizi daha çox qıcıqlandıracaq. Bunun səbəbi ilə də ətrafınızdakı insanlarla aranızda mübahisələrin və münaqişələrin yaranması gözlənilir. Gecə saatlarında isə kariyeranızın növbəti günlər üçün yeni addımlarını planlaşdıra bilsəniz daha yaxşı olar. Əqrəb bürcü. Əqrəblər bugün ağır zəhmət çəkəcəklər və demək olar ki, zəhmətlərinin bəhrəsini də görəcəklər. Səhər saatlarından başlayaraq günün birinci yarısında özünüzü bir qədər narahat hiss edəcəksiniz. Ancaq buna baxmayaraq işlə bağlı başqa məkana üst tutmalı olsanız, həmin səfərlərinizdən qalmamalısınız. Günün ikinci yarısında isə daha çox ağır işlərlə məşğul olacağınız görünür, ancaq zəhmətinizin bəhrəsini də görəcəksiniz. Odur ki, həvəsdən düşmədən işləməyə çalışın. Gecə saatlarında isə çalışın ki, sevdiyiniz insanlara qarşı biganə və laqeyd olmayasınız. Əks təqdirdə onlarla aranızda mübahisələrin və münaqişələrin yaranacağı gözlənilir. Daha yaxşısı budur ki, gecə saatlarında sevdiyiniz insanlardan uzaqda vaxt keçirəsiniz. Gecə saatlarını təklikdə və süş şəkildə keçirsəniz, mübahisələrdən və münaqişələrdən də qorunmuş olarsınız. Oxatan bürcü. Oxatanlar bugün demək olar ki, daha çox işləyəcəklər, ancaq zəhmətlərinin bəhrəsini də görəcəklər. Gün ərzində bir neçə dəfə büdcənizi artıra bilərsiniz. Elə səhər saatlarında başladığınız işlər sizi daha çox yoracaq, ancaq həvəslə işləməyə çalışın ki, zəhmətinizin bəhrəsini elə həmin gündə görəsiniz. Günorta saatlarına yaxın ola bilsin ki, alış-verişlərlə bağlı başqa məkana üst tutasınız, həmin məkanlarda da işlərinizin istədiyiniz səviyyədə gedəcəyi görünür. Gün ikinci yarısında isə gəlir əldə etmək üçün daha uğurlu zamandır. Odur ki, günün fürsətindən istifadə edib, ağıllı və düşüncəli şəkildə işləməyə çalışın. Gecə saatları isə sevgi münasibətləri üçün daha uğurludur. Çalışın ki, gecə saatlarında sevdiyiniz insana vaxt ayırasınız. Oğlaq bürcü. Oğlaqlar bugün demək olar ki, boş və mənasız bir gün yaşayacaqlar. Səhər saatlarından özünüzü bir qədər narahat hiss edəcəksiniz. Həm də günün birinci yarısında yeni iş təklifləri də ala bilərsiniz. Həmin təklifləri dəyərləndirmək olar, ancaq həmin işlərə bugün deyil, növbəti gün başlamaq daha uğurludur. Gün ikinci yarısında isə görəcəyiniz işlərin demək olar ki, heç bir faydası olmayacaq. Çalışın ki, gün orta saatlarından başlayaraq sevdiyiniz insana daha çox vaxt ayırasınız ki, axşam saatlarında onlar sizi onlara qarşı laqeyd olmağınızda günahlandırmasınlar. Əks təqdirdə gecə saatlarında mübahisələr və münaqişələrin yaranacağı görünür. Dolça bürcü. Dolçalar bugün yeni işlərə başlaya bilərlər. Elə səhər saatlarından yeni işlərə başlamaq üçün fürsət əldə edəcəksiniz. Ola bilsin ki, həmin işlərdə bir qədər xərciniz də çıxsın. Ancaq narahat olmağa dəyməz. Çünki həmin işlərə nə qədər pul xərcləsəniz də, demək olar ki, onun bir neçə qatını qazana biləcəksiniz. Günorta saatlarından başlayaraq günün ikinci yarısında
gördüyünüz işler sizi daha çox yoracaq. Ancaq həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Gecə saatları isə sevgi münasibətləri üçün daha uğurlu zamandır. Çalışın ki, gecə saatlarını sevdiyiniz insanlarla birlikdə keçirəsiniz ki, həm özünüzü xoşbəxt hiss edəsiniz, həm də onları xoşbəxt etmiş olarsınız. Balıqlar bürcü. Balıqlar bugün daha çox mübahisələrdən və münaqişələrdən qaçmalıdırlar. Ümumiyyətlə, balıqlar üçün bu həftənin ilk günü o qədər də uğurlu gün deyil. Səhər saatlarından başlayaraq günün birinci yarısında iki müxtəlif insanla aranızda mübahisənin yaranacağı görünür. Çalışın ki, bu mübahisələri münaqişələrə gətirib çıxarmayasınız. Günün ikinci yarısı isə kariyerada yüksəliş üçün şanslar əldə edəcəksiniz. Çalışın ki, həmin şansları dəyərləndirib bugün kariyeranızda yeni addımlar ata biləsiniz. Əgər kariyeranızda yeni addımlar ata bilsəniz, axşama doğru büdcənizdə artım da edə biləcəksiniz. Ancaq gecə saatlarında büdcənizə və maddi gedişlərinizə nəzarət etməlisiniz ki, çox da pul xərcləməyəsiniz. Əziz izləyicilərim, bugünlük büdcələr haqqında olan proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videoları yüklənərkən xəbərdar olasınız.